Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Sumqayıtda radiasiya aşkarlanıb. APAYA istinadla xəbər verir ki, hadisə şəhərin metallurq keçəsindəki zavodların birinin ərazisində qeydə alınıb. Hazırda əraziyə Fövqəladə Hallar Nazirliyinin, Sumqayıt Şəhər Polis İdarəsinin və Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları cəlb olunub. Ərazi mühafizə olunub. Qeyd edək ki, radiasiya zavodların birinin daxilində 4 metr dərinlikdə aşkarlanıb. Dərhal işçilər və yaxınlıqda olan sakinlər evakuasiya olunub.